1972-ci ildə Bakıda görkəmli ictimai siyasi xadim, mətin inqilabçı, alovlu vətənpərvər Nəriman Nərimanovun heykəli açılır. Bu heykəlin hazırlanmasına uzun illər əvvəldən başlansa da, müəyyən səbəblərdən işlər yarımçıq dayandırılmışdı. Hər səfərində də buna siyasi don qeydirməyə çalışmışdılar. Hər iş kimi bu işdə də bir erməni barmağı vardı. Bugün Bakının ən hündür nöqtəsində ucalan Nərimanovun heykəlinin biraz maraqlı, biraz da həzin tarixçəsi var. Mətin inqilabçı, alovlu vətənpərvər Nəriman Nərimanov gözəl bir yaz günü doğulmuşdu. İnsanlara sağlamlıq bəxş etməyi özünə məslək seçmişdi. Amma yaşadığı mühitin siyasi palitrası gec-tez onu da inqilabi proseslərə qoşur və siyasi səhnəyə gətirir. 1917-ci il inqilabı insanlara azad, firavan həyat vəd edəndə çoxları kimi o da inanır. Özünü bütövlükdə millətin xoşbəxt gələcəyi naminə inqilabi amallara həsr edir. Tarix hər bir inqilabın səmimiyyəti üç gündür deyənlərin haqlı olduğunu göstərir. Bəşəri ideallar uğrunda çarpışanlar bir-biri ilə didişməyə başlayırlar. Allandığını, yanıldığını anlayır. Oğluna yazdığı məktubda ümidlərinin doğrulmadığını etiraf edir. Əziz oğlum, mən bu sətirləri yazdığım vaxt iş o yerə gəlib çatıb ki, Lenindən sonra onun ən sadiq davamçıları adlanan kommunist dostlarımız öz nöqsanlarımız, hakimiyyəti idarə edə bilməməyimiz barədə danışmaq belə istəmirlər. Hakimiyyət ardınca getmə oğlum, o insanı pozur. İnsanı yaxından tanımaq istəyirsənsə, onu hakimiyyətə gətir. Az sonra onun yaxşı və pis cəhətlərini görəcəksən. Bütün həyatı boyunca sosializm ideologiyasına sadiq olan Nərimanov, Rusiya Kommunist Partiyası Qafqaz Bürosunun Azərbaycanın bolşevik rəhbərliyinin razılığını almadan Naxçıvanın Şərur Dərələyəz bölgəsini Ermənistana vermək barədə qərarını imzalamağa məcbur olanda da inanırdı ki, Azərbaycan da, Ermənistan da özünü beynəlmiləlçi elan etmiş bir ölkənin bölünməz hissəsidir və birazdan onların arasında heç bir sərhəddə olmayacaq. Nə qədər yanıldığını çox sonralar anlayacaq. Bəlkə üzünü millətinə tutub, ata-babalarınızın uyuduğu torpaqlara o zaman vətən deyə bilərsiz ki, o yerlərə sahib çıxasız yazması elə bu peşmanlığın ifadəsi idi. Oğlum, sən bu məktubu oxuyub, atanın necə cəsarətli olduğunu görəcəksən. Sən bu sətirləri oxuyanda artıq bolşevizm olmayacaq, çünki bolşevizm işinə xəyanət etdilər. İnqilabi fəaliyyəti kimi həyatı da ziddiyyətlər üzərində qurulmuş inqilabçı Nərimanovun fövqündə dayanan biraz ciddi, biraz romantik yazıcı publisist Nərimanov obrazı daha çox inqilab romantikasından doğan yanlışları arxa plana keçirir. Onun bir əsr əvvəl yazdığı məqalələr günü bugün də aktual səslənir. Məsələn, 1896-cı ildə Kaspi qəzetində yazan müsəlman ziyalıları barədə bir neçə söz adlı məqaləsində bəzi müəlliflərin dil məsələsinə olan mövqeyinə öz münasibətini bildirərək yazır ki, bu müəlliflər öz qızıl kimi qiymətli vaxtlarını faydasız məqalələr yazmağa sərf eləməkdənsə, bu və digər məsələlər barədə doğma Azərbaycan dilində kitabçalar
nəşr etsələr, rus dilini öyrənməyin faydalarını başa salsalar, daha ağıllı iş görmüş olarlar. Bu, əlbəttə ki, milli sevgidən irəli gəlirdi. Sovet dövründə Nərimanovun şəxsiyyətinə münasibət bir mənalı deyildi. 1920-ci ilin aprelində Azərbaycan hərbi yolla işğal edilmiş, burada repressiyalar başlanmışdı. Həmin dövrdə məhz Nəriman Nərimanov Azərbaycan Xalq Cümhuriyyəti xadimlərinin bir çoxunun xaricə getməsinə imkan yaradır və onları Sovet repressiyasına məruz qalmaqdan xilas edir. Aralarındakı bütün incikliklərə rəğmən onun Hacı Zeynal Abdini Sovet hökumətinin qəzəbindən qurtarması da tarixi fakt kimi yaşayır. Bütün bunlara görə Nərimanov uzun illər millətçilikdə günahlandırılır. İdeyaları isə Nərimanovçuluq adlandırılır. Haqqında danışdığımız başı bəlalı heykəlin eskizini heykəltəraş Cəlal Qaryağdı 1959-cu ildə hazırlamağa başlayır. Nəriman Nərimanovun abidəsi üzərində işə 10 il bundan əvvəl başlamışam. Я считаю для себя огромным счастьем то, что мне пришлось работать над монументом Наримана Нариманова, которому я посвятил 10 лет. Меня всегда волновал образ этого выдающегося человека, его жизнь, отданная родному народу, его интернационализм, его великий гуманизм. В своей работе я старался раскрыть именно эти характерные его черты. Cəlal Qaryağdı 1915-ci ildə Şuşada anadan olmuşdu. Şuşanın məşhur Qaryağdılar nəslinin nümayəndəsi böyük xanəndə Cabbar Qaryağdı oğlunun qardaşı oğlu idi. Bakı rəssamlıq məktəbində oxumuş, sonra təhsilini Tbilisi Rəssamlıq Akademiyasında davam etdirmişdi. Ötən əsrin 30-cu illərində qəzetlərdə rəssam, həm də rəssamlıq məktəbində müəllim olaraq çalışır. 40-cı illərdə heykəltaraşlıq əsərlərini yaratmağa başlayır. Paytaxtımızın müxtəlif məkanlarında qoyulan Mirzə Ələkbər Sabirin, akademik Yusif Məmmədəliyevin heykəllərinin, Qara Qarayevin, Fikrət Əmirovun büstlərinin müəllifi məhz Cəlal Qaryağdıdır. ...1966-cı ildə isə heykəltəraş Nəriman Nərimanovun heykəlinin 2 metr 59 santimetrlik eskiz modelini yüksək səviyyədə milli təəssübkeşlik hissi ilə hazırlayıb tamamlayır. Amma birdən-birə heykəl üzərində işlər dayandırılır. Səbəb, başımıza gələn bir çox bəlalar kimi bu işin içində də erməni barmağı vardı. Məhz bu tarixdən etibarən ermənilər Moskvaya, Mərkəzi Komitəyə şikayət məktubları yazmağa başlayırlar və Nərimanovun qatı millətçi olduğunu sübut etməyə çalışır. Onu əsrin əvvəllərində Azərbaycanda ermənilərə qarşı törədilmiş dırnaqarası qırğınlara şərait yaratmaqda ittiham edirlər. Hər cür iftira atırlar. Yaranmış durğunluq bir neçə il davam edir. 1969-cu ildə Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildikdən sonra bu məsələni xüsusi diqqətdə saxlayır
Məhz onun məsələyə qarışmasından sonra heykəl üzərində iş sürətlənir. Beləliklə, məsələ yenidən gündəmə gəlir və heykəlin ucaldılmasına icazə almaq məhz Heydər Əliyevin səyləri nəticəsində mümkün olur. Ötən əsrin 60-70-ci illəri bütün dünyanın mədəni mühitində bir intibah dövrü yaşanmaqdadır. Müasir dünyanın bir parçası olan Sovet İttifaqı, eləcə də Azərbaycan bu proseslərdən öz nəsibini alır. Musiqiyə, kinoya, teatra, ədəbiyyata, xüsusən də poeziyaya gələn 60-cılar nəsli özləri ilə Sovet insanlarının alışıq olmadıqları azad düşüncə tərzi, yeni üslub, şeir ahəngi, fərqli ifadə forması gətirir. Caz musiqisi dünyanı öz tilsiminə salır. Xüsusən də poeziyada yeni poetik meyillər formalaşır. Əvvəlki illərin ölçülü-biçili klassik ənənələrə söykənən şeirlərindən fərqli olaraq, həyat həqiqətlərinə yeni rakusdan baxıb fərqli, orijinal tərzdə təsvir edən poeziya yaranmağa başlayır. Bu poeziyanın əsas tələbi müasirlik, bədii fikrin fəlsəfi obrazlılıqla ifadə edilməsidir. Məhz həmin dövrün mühiti Anar, İsa İsmailzadə, Ələkbər Salahzadə, Elçin, Vaqif Səmədoğlu, Əli Kərim kimi neçə-neçə qələm sahibinin ədəbiyyata yolunu açır. Musiqidə də 60-cılar nəslinin nəfəsi duyulur. Dövrün musiqi nümunələrində bütün dünyanı tilsiminə salmış caz musiqisinin təsiri hiss olunur. Musiqi səhnəsinə gələn Tofiq Quliyev, Cahangir Cahangirov, Səid Rüstəmov, Azər Rızaev, müasir Azərbaycan bəstəkarlıq məktəbinin başlanğıcını qoyurlar. Azərbaycan kinosu, teatrı, rəssamlığı və heykəl taraşlığı da çiçəklənməkdədir. 60-70-ci illərdə Bakının küçələrində bir-birindən maraqlı kompozisiya ilə işlənmiş heykəllər ucaldılır. Heykəl taraş Fuad Əbdürrəhmanovun, Ömər Eldarovun, Mikail Hüseynovun, Tokay Məmmədovun əl işləri gündən günə dəyişən paytaxtımızın gözəlliyinə gözəllik qatır. Azad qadın heykəli, Xan qızı Natəvanın, konservatoriyanın qarşısında isə Üzeyir bəy Hacıbəylinin heykəlləri ucaldılır. Məhəmməd Füsudinin, Səməd Vurğunun, Mehdi Hüseynzadənin abidələri də həmin dövrdə düzəldilir. Nəriman Nərimanovun anadan olmasının 100 illik yubileyi təntənə ilə qeyd edilir. Həmin il onun heykəli nəzərdə tutulduğu yerdə qoyulur. Amma çox qısa müddətdən sonra heykəlin ətrafı hasarlanır, heykəlin üstü isə kətan parça ilə örtülür. Hətta həmin dövrün şahidlərinin dediyinə görə heykəlin tezliklə buradan götürüləcəyi barədə söz-söhbətlər şəhərdə dolaşır. Bu şayələr heç də əsassız deyildi.
Nərimanovun şəhərin ən hündür nöqtəsində qoyulan heykəli erməni şovinistlərini qıcıqlandırır, qıskandırır və onları hərəkətə keçirir. Mərkəzi komitəyə bir-birinin ardınca məktublar, telegramlar göndərilir. Telegram müəllifləri yazırlar ki, Azərbaycanlı Nərimanovun heykəli Rus inqilabçısı Kirovun Dağüstü Parkdakı heykəlindən daha ucadır, hündürdür və buradan millətçilik qoxusu gəlir. Arxivdən Nərimanovun xeyrinə müəyyən sənədlər tapılıb ortaya çıxarılandan sonra heykəlin ucaldılmasına icazə verilir. Lakin danışlardan sonra Nərimanovun heykəlinin Kirovun heykəlindən hündür olmasına icazə verilmir. Beləliklə, Kremlin işə qarışmasından sonra heykəlin açılmasına icazə verilir. Amma Mərkəzi Komitə heykəlin qısaldılması tələbini irəli sürür. Və bu zaman məlum olur ki, tunçdan tökülmüş heykəli qısaltmaq mümkün deyil. Onda onun kürsü hissəsini qısaldırlar. Beləliklə də, heykəlin hündürlüyü 20 metr, pedestalın hündürlüyü isə 12 metr olur. Əlbəttə, heykəlin müəllifi bununla razılaşmasa da Mərkəzi Komitənin qərarından çıxa bilmir. Bütün çətinliklərə, bütün əngəllərə, bariyerlərə rəğmən nəhayət 1972-ci ildə Nəriman Nərimanovun heykəlinin təntənəli şəkildə açılışı olur. Və o gün bugündür Nəriman Nərimanovun heykəli Bakının ən hündür, ən gözəgəlimli yerində bütün bədxahların acığına əzəmətlə dayanır.